Nagil çox ala bilir. Thank you.
Özləri baxdılar ki, 50 dəfə zəng edirlər, sürdürür. Sənin qardaşın da evdir, gəl, onu sənə səyir. Зайдите посмотрите. Да вон, посмотрите. Пусть поедет сразу еще.
Сеньор заново построил. Здесь не такой он, типа, как типа вот. Сеньор заново построил. Здесь отель.
Я
kaldırmak için de Allah razı Evet.
Həll elətdirdim. Get falan.
o adama dedi. Düz düşürttü aşağı. Yani eli yöreti sürtürdü. O da uçaklı oldu. Yani içeriden çağırdı. Thank you.
step ona çaktı. Bir lan diyeceğim.